Qəhvənin necə kəşf edildiyini bilirdinizmi? Qəhvənin özü kimi kəşfi də çox maraqlı və qəribədir. Əgər qəhvə sevirsinizsə, qəhvənin necə kəşf olunduğunu, dünyaya necə yayılıb və məşhur bir içkiyə necə çevrildiyini bilmək istəyirsinizsə, bu videonu sona qədər izləməyinizi tövsiyə edirəm. Qəhvənin necə və nə vaxt kəşf edildiyini heç kim dəqiq bilmir. Baxmayaraq ki, onun mənşəyi haqqında çoxlu əfsanələr var. Dünyada yetişdirilən qəhvənin tarixi Efiopiya yaylasının qədim qəhvə meşələrinə gedib çıxır. 1671-ci ildə yazılmış bir hekayəyə görə qəhvəni ilk dəfə 9-cu əsrdə Efiopiyalı bir keçi çobanı Kaldi kəşf etmişdir. Kaldi, Efiopiya krallığının Kaffa çöllərində keçilərini otararkən, keçilər sarı və qırmızı gilə meyvələri olan tünd yaşıl kolun gilə meyvələrini yeyəndən sonra qəribə davranmağa başlayıblar. Kaldi axşama qədər onları müşahidə etdi və keçilərin həmin axşam yatmadığını gördü. Onu təşviş bürüdü. Stimullaşdırıcı sehirli gilə meyvələrdən biraz dərib özü ilə yaxındakı monastıra apardı ki, rahib onun təsirini ona izah etsin. Rahib gilə meyvə ilə içki hazırladı və içdi. Axşam ibadəti zamanı onu oyaq saxladığını gördü. Rahib bu kəşfi monastırdakı digər rahiblərlə bölüşdü və enerji verən gilə meyvə haqqında biliklər yayılmağa başladı. Məlumat şərqə doğru irəlilədi və qəhvədən istifadə Ərəbistan yarımadasına yayıldı. Ərəbistan yarımadasında qəhvə becərilməsi və ticarəti başladı. Bu möhtəşəm içkinin inkişafı, yəni üyüdülərək içki düzəldilməsi ərəblər tərəfindən baş verdi. 15-ci əsrdə Ərəbistanın Yəmən bölgəsində qəhvə yetişdirilirdi. Qəhvə təkcə evlərdə deyil, həm də yaxın şərqin bütün şəhərlərində görünməyə başlayan bir çox ictimai qəhvəxanalarda istifadə olunurdu. Qəhvəxanaların populyarlığı misilsiz idi və insanlar hər cür ictimai fəaliyyət üçün onlara tez-tez baş çəkirdilər. Dünyanın hər yerindən hər il minlərlə zəvvarın müqəddəs Məkkə şəhərinə gəlməsi ilə bu sehirli içki haqqında biliklər yavaş-yavaş yayılmağa başladı. Qəhvə uzun müddət yalnız ərəblər tərəfindən istifadə edildikdən bir əsr sonra 16-cı əsrdə Suriya, Misir, İran, Türkiyə və Hindistana yayıldı. Qanuni Süleyman dövründə 1520-1566-cı illərdə Yəmən valisi Özdəmir Paşa Yəməndə içdiyi və sevdiyi qəhvəni İstanbula gətirir. Qəhvə qısa müddətdə prestijli içki kimi saray mətbəxində öz yerini tutdu və böyük marağa səbəb oldu. Saraydan malikanələrə qədər evlərə girən qəhvə qısa zamanda türklərin həvəslə sevdiyi dada çevrilib. Yaxın şərqə səyahət edən Avropalılar qeyri-adi tünd qara içkinin hekayələrini özləri ilə apardılar. 17-ci əsrə qədər qəhvə Avropaya getdi və bütün qitədə məşhurlaşdı. Bəzi insanlar bu içkiyə şübhə və qorxu ilə reaksiya verərək bunu şeytanın acı ixtirası adlandırdılar. 1615-ci ildə Venesiyaya gələndə yerli ruhanilər qəhvəni qınadılar. Mübahisə o qədər böyüdü ki, Papa 8-ci Klementin müdaxiləsi tələb olundu. Papa əvvəlcə içkinin dadına baxmağa qərar verdi və bu, onu o qədər məmnun etdi ki, onun istifadəsinə icazə verdi. Belə mübahisələrə baxmayaraq, qəhvəxanalar İngiltərə, Avstriya, Fransa, Almaniya və Hollandiyanın böyük şəhərlərində tez bir zamanda ictimai fəaliyyət və ünsiyyət mərkəzlərinə çevrildi. Qəhvə dövrün adi səhər yeməyi içkisini pivə və şərabı əvəz etməyə başladı. Alkoqol əvəzinə qəhvə içənlər günə oyanıq və enerjili başladılar. Və təəccüblü deyil ki, onların iş keyfiyyəti xeyli yaxşılaşdı. 17-ci əsrin ortalarında Londonda 300-dən çox qəhvəxana var idi ki, onların bir çoxu tacirlər, mal göndərənlər, brakonyerlər və sənətçilər də daxil olmaqla həm fikir havadarları cəlb edirdi.
Bir çox müəssisələr bu ixtisaslaşdırılmış qəhvə evlərindən böyüdü və məşhur birində çevrildi. İçkiyə tələbat artmağa davam etdikcə Ərəbistandan kənarda qəhvə yetişdirmək üçün böyük rəqabət başladı. Hollandiyalılar nəhayət 17-ci əsrin ikinci yarısında fidan əldə etdilər. Onları Hindistanda əkmək üçün ilk cəhdləri uğursuzluğa düçar oldu. Lakin indiki İndoneziya ərazisində Yava adasındakı Bataviyadakı səyləri ilə uğur qazandılar. 1714-cü ildə Amsterdam meri Fransa kralı 14-cü Ludovikə gənc qəhvə fidanı hədiyyə etdi. Kral onu Parisdəki Kral Nəbatat bağında əkməyi əmr etdi. 1723-cü ildə gənc dəniz zabiti Gabriel de Clio kralın bitkisindən bir fidan aldı. Çətin səyahətə baxmayaraq o, onu təhlükəsiz şəkildə Martinikaya apara bildi. Bir dəfə əkilən fidan nəinki çiçəkləndi, həm də növbəti 50 il ərzində Martinik adasında 18 milyondan çox qəhvə ağacının yayıldığı təxmin edilir. Daha da inanılmazı budur ki, bu fidan Karib dənizi, Cənubi və Mərkəzi Amerikadakı bütün qəhvə ağaclarının əcdadı oldu. Beləliklə qəhvə zamanla bütün dünyaya yayıldı və sevimli bir içkiyə çevrildi. Qəhvə sözünün kökü qəhvənin ilk kəşf edildiyi Kaffa bölgəsinin adı ilə əlaqəli ərəbcə kahvə sözündəndir. Kahvə sözü yəqin ki, indiki mənasını 14-cü əsrdə qazanmağa başlayıb. Ərəbcə kahvə sözü türk dilində kahvə sözünə çevrildi və Avropada kafe, kofi, kafi formalarını aldılar. Dünyada ən məşhur iki qəhvə növü var: Arabika və Robusta. Sual oluna bilər ki, Arabika və Robusta arasında fərq varmı? Bəli, mütləq var. Arabika qəhvənin ən məşhur növüdür. Kimdən soruşduğunuzdan asılı olaraq bir çox qəhvə həvəskarları dadına görə Arabika paxlalarından istifadə etməyi üstün tuturlar. Tipik olaraq qara qəhvə üçün istifadə edilən Arabika paxlaları düz içə biləcəyiniz daha şirin, daha mürəkkəb bir ləzzətə malikdir. Maraqlıdır ki, ən populyar olmasına baxmayaraq Robusta qədər kafeini yoxdur. Arabika ən populyar olsa da, Robusta daha ucuz və güclüdür. Acı dadına görə adətən Robustanın espresso içkiləri və ani qəhvə qarışıqlarında istifadə edildiyini görəcəksiniz. Əgər səhər yuxudan oyanmaqda çətinlik çəkirsinizsə, Robusta paxlalarından istifadə edərək bir fincan qəhvə hazırlayın. Onların yüksək kafein tərkibi sizi dərhal oyandıracaq. Mütəxəssislərin fikirlərinə görə gün ərzində 2-3 fincan qəhvə içmək olar. Gündə 2-3 fincan qəhvə insana gün ərzində lazım olan kafeini təmin edir. Amma çox içmək zərərlidir. Çünki kafeinin miqdarı artdıqca insanın təzyiqi artmağa başlayır. Nəticədə baş ağrıları, yuxusuzluq və təzyiqin pozulmasına səbəb olur. Bu yerdə dahi şair Nizami Gəncəvinin bir şeiri yadıma düşdü. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Sevgi və hörmətlə, mən Yusif İsaq.